Bu yine kendi gireceği sesi değil. Horuz bir neden ki dönüp kendin o ayak sesinden üzü Meyteb istikametine giden yoldu. Burada da olan evlerin hamısı demiyorlar olar ki bakın hamısı artık berbattı. Hiçbir formada istifade için yararlı değil. Evlerin hamısı artık darmadağın edilibdi. Ancak karşı tarafta bu Binnat Məllim gibi evidir. Səhv eləmirəmsə, rəhmətli Binnat Məllimin evi. Ondan hangi tərəfdə isə rəhmətli Kamal kişinin evidir. Bu ev salamatdır. Burada çox ehtimal ki yaşayırmışlar. Ümumiyyətlə Bayramgilin evləri yoxdur demiyorlar ki, tamamilə dağıdılıb. Oralarda Fərhad Tahirlərin evləri onlar da tamamilə məhv edilib. Tək türk evlər var aşağı tərəfdə, onlar da özləri qalırmışlar.